Salam dəyərli izləyicilər. Bu gün sizə Neftçi metrosuna 5 dəqiqəlik məsafədə 5 mərtəbə binanın 3-cü mərtəbəsində orta blok, orta mərtəbədə qanuni 3 otaqlı mənzil təqdim edirəm. Bu hissə mənzilimizin qonaq otaq hissəsidir. Buradan birbaşa eyvana keçid var. İstəyə bağlı olaraq 3 otağı 4 özəltmək olar, çünki eyvan həddindən artıq genişdir. Keçid edək mənzilimizin digər yataq otağına. Burada bir yataq otağımız. Mənzil orta təmirlidir, girib yaşamaq olar. Bu hissədə giriş qapımız yerləşir. Sol tərəfdə növbəti yataq otağımız. Otaqlar gördüyünüz kimi yetərincə genişdir. İstilik sistemi mərkəzidir. Sanitar qovşaq bu hissədə yerləşir. Sonuncu isə bizi mətbəx hissə qarşılayır. Mətbəx hissə də yaxşı vəziyyətdədir. Yenə qeyd edirəm, Neftçilər metrosuna çox yaxın məsafədə yerləşir. Qanuni 3 otaqdır və qiymət çox münasibdir. Ən əsası real alıcı ilə razılaşma əldə olunacaq. Çıxarış əldədir. İstənilən vaxt alqı-satqıya tam hazırdır. Bizi izlədiyiniz üçün təşəkkürlər. Ətraflı məlumat üçün profildə gələn əlaqə saxlaya bilərsiniz.